Gündem Xəbərlər kanalına hoş gəlmisiniz. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri belə videolara şikayət ata bilməsin. Hər kəs yorumlara Qarabağ Azərbaycandır yazsın. Bədən dili bizim fikirlərimizin xəritəsidir. Paşinyanın bədən dili çox aşağı statusda və səviyyədə öyrənildiyinə görə özünü çox biruzə verir. Bu sözləri Etika Mərkəzinin direktoru Günel İbrahim Baku TV-yə açıqlaması zamanı deyib. Düşünürdük ki, 2 il öncə ilk görüş zamanı insanlar tərəfindən tənqid olunan Paşinyan biraz siyasi etikası və ən azından siyasi bədən dilini öyrənər. Lakin son Brüssel görüşündə anladıq ki, Paşinyan bunları öyrənməyib. Onun bədən dili özündən əmin olmadığını və özünə məxsus qərarlar vermədiyini göstərir. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.